Bir ailənin iki fəxri, iki vunderkin. Söhbət Şirvan şəhərində yaşayan Yusifovlar ailəsindən gedir. Daha doğrusu, sadə ailədə böyüyən istedadlı bacı-qardaşdan. Onların hər ikisi Bakı Ali Neft Məktəbinin tələbələridir. Əli Yusifov 2017-ci ildə qəbul imtihanlarından 690 bal toplayaraq yüksək nəticə ilə Bakı Ali Neft Məktəbinin Neft-Qaz Mühəndisliyi Fakültəsinə daxil olub. Hazırda isə Malaziyada dövlət sifarişi əsasında təhsilini davam etdirir. Çalışıram ki, öz ölkəmi layiqincə təmsil edeyim, istər qiymət baxımından, istər ölkəmi təqdim etmə baxımından. Malaziya gələndə Azərbaycan deyəndə çox adam tanımırdı yani Azərbaycan, amma indi artıq demək olar. Üniversitenin idari heyatı olsun və ətrafda dostlarım olsun, xeydir, insan Azərbaycanı tanıyır. Yani burada qazandığım bilik və bacarıqları inşallah Azərbaycanı tətbiq eləməyə çalışırım. Cəmilənin də buraxılış və qəbul imtihanlarında göstərdiyi nəticələr bu uğurun təsadüfü olmadığını göstərir. Qardaşının göstəricilərindən və uğuruna stimul alan Cəmilə bu ilki qəbul imtihanlarında 685 bal toplayaraq Bakı Ali Neft Məktəbinin informasiya təhlükəsizliyi ixtisasını seçib. Mənim üzərimdə çəkdikləri bütün zəhmətə görə ilk öncə valideynlərimə dərin təşəkkürlərimi bildirirəm və mənə dərs deyən, mənə elm öyrədən bütün müəllimlərimə, məktəbdəki bütün müəllim kollektivinə təşəkkürlərimi bildirirəm ki, məni bugünə gətirib çıxarıblar. İndi təkcə bir ailənin, bir məktəbin deyil, bütün rayonun fəxri sayılan Əli və Cəmilənin uğurları valideynlərinin də sevincini 1-5 artırıb. Ürəyim doludur. Yəni, deyiləsi söz çoxdur, ancaq İstər Əli, istər Cəmilə bizi çox sevindirdilər. Yəni təhsil, oxumaq, yəni elm, bilik bizim ailənin birinci əsas mövzularından biri olub. İstər Əlinin, istər Cəmilənin bunların elmində, tərbiyəsində əziyyət çəkən bütün müəllim kollektivlərinə təşəkkür edirik. Bizim ailəmizin birinci ümumiyyətlə amalı təhsil. Balaca yaşlarından kitablara həvəs, maraq oyatmışıq, çalışmışıq, özümüz nümunə olmaqla. Şükürlər olsun, arzularına çatdılar, uğur qazandılar. Allah bundan sonra da yollarını açıq eləsin. Valideynlərə məsləhətim oldu ki, yəni valideynlər yəni uşaqların yəni elmə, təhsilə yönəltsinlər. Bu məsələn pis vərdişlərdən kənarlaşdırsınlar. Ciddi nəzarət eləsinlər. Mütləqdir o, ciddi nəzarət, valideynin nəzarəti mütləq olmalıdır. Mütləq, nəzarət olsa, yəni nəticə də olacaq. Bacı-qardaşın nailiyyətlərində təhsil aldıqları bir saylı tam orta məktəbin müəllimlərinin də əməyi danılmazdır. Qürur duyuruq onların nəticələrinə, onların əldə etdikləri bu uğurlar bizi çox sevindirir. Biz onlardan yüksək nəticə gözləyirdik. Çünki onlar hər tərəfli şagirdlər. Bütün fənləri eyni səviyyədə oxuyurlar, bütün fənləri eyni maraq göstərirdilər. Dəfələrlə şəhərdə keçirilən müxtəlif xəmsə bilik yarışlarında, digər bilik müsabiqələrində fəal iştirak edirdilər, qalib olurdular. Yəni, baxmayaraq ki, onlar birinci qrupu seçiblər, amma üçüncü qrupa da eyni, yəni o fənlərə də eyni, humanitar fənlərə eyni həvəsi göstərirdilər. Dil öyrənməyə çox böyük həvəsləri var idi. Bu uşaqların həm savadı, bilik səviyyələri çox yüksəkdir, həm də dünya görüşləri çox genişdir, əhatəlidir. Və eyni zamanda onların çox belə necə deyim qeyri-adi tərbiyələri var. Yəni cəmiyyətimizin bugün qoyduğu tələblər ilk növbədə tərbiyədir. Onların pis vərdişlərdən uzaq olması, boş vaxtlarını səmərəli keçirməyə cəhdi və bunlara görə mən onların valideynlərə minnətdaram. Cəmilə bizim fəxrimizdir. Əli ilə bugünlərdə əlaqə saxlayır, o Malaziyada yaşayır, Malaziyada təhsilini davam etdirir. Orada da necə burada sinifin sevimlisi idi, orada da fərqlənir. Hətta indi burada Bakıda Neft Məktəbində oradan o qəbul olan ili oranın rektoru mənə məktub göndərmişdi. Yəni nə deyəndə məktəbin rəhbərliyinə onun yüksək təhsilinə görə, nümunəvi davranışına görə təşəkkürnamə məktubu göndərmişdi. Hər millətin tərəqqisi və fəaliyyətinin başlıca amili elm və əxlaqdır. Əli və Cəmilə də Abdullah Şayqın bu fikrini özlərinə həyat devizi seçiblər.